Hakkın yolu bildi. Bu, ümumilli liderin yoludur. Bu, həm də Heydər Əliyevdən gələn və Heydər Əliyevə gedən yoldur. Məhz bu yolla addımladığımız üçün bu yol bizi Şuşaya, Xankəndiyə apardı. Yolumuzdan geri çəkilmədiyi deyə yolumuzdan çəkildilər. Bir sözlə, bu yol zəfər yoludur. Yolumuza davam edirik. Sıravi İsmail Yaşaroğlu ilə Bakon Artıq Efirdədir. Studiyamızın qonaqları parlamentin deputatı Aydın Mirzəzadə. Aydın mənim, xoş gəlmişsiniz. Aşağı üstəyir. Və İki Sahili qəzetinin baş redaktoru Vüqar Rəhimzadə. Vüqar mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Aydın mənim, sualım bəlkə də sizə qeyri-adi gələcək, ancaq mən mahiyyət və məzmun etibarilə bunun cavabını bilmək istəyirəm. Heydər Əliyev kim idi? Azərbaycan xalqının çox dəyərli bir oğlu. Dünya tarixinin parlaq simalarından biri. Zamanın yaratdığı və zamanı yaradan bir şəxsiyyət. Dövrünün cari məsələlərini çox uğurla həll edə bilən bir lider. Eyni zamanda Azərbaycanlı. Əsr Azərbaycanlı. Azərbaycan xalqının bütün müsbət keyfiyyətlərini özündə birləşdirə bilən, birləşdirmiş, nümayiş etdirmiş, büyük dövlətlərlə müqayisədə asaylı bir xalqın nə qədər büyük bir işlər görə biləcəyini göstərə bilmiş, Azərbaycanın özündən sonra gedəcək yolu müəyyənləşdirən, Azərbaycanı bu yolu apara biləcək liderlər yetişdirə bilmiş tarixi bir şəxsiyyət. Vüqar mənim, Heydər Əliyev barədə danışarkən ilk ağımıza nə gəlir? Bütövlükdə Azərbaycan gözümün önündə canlanır. Heydər Əliyev haqqında danışanda əslində Azərbaycan çox da böyük olmayan bir ölkədir. Amma bu günləri Azərbaycanın dünyada nə qədər böyük nüfus sahibi olduğunu, nə qədər iqtisadi gücə, siyasi nüfusa malik olan bir ölkə gözümün önündə canlanır. Heydər Əliyev deyəndə ən böyük Azərbaycanlı və bu Azərbaycanlı olmağımızla qürur hissi həmişə gözümün önündə canlanır. Və Heydər Əliyev həqiqətən də Azərbaycanın tarixində, Azərbaycanın taliyində müstəsna və misilsiz xidmətlər göstərmiş dahi bir şəxsiyyət, böyük dövlət adamı, böyük siyasət adamı və qeyd olunduğu bəzi hallarda həm də dövlətin özü. Dövlətin özü, Azərbaycanın özü tamamilə düzgündür. Biz Heydər Əliyev haqqında danışarkən xitab edirik, ulu öndər deyirik, ümumilli lider deyirik. İndi bizim tamaşaçılarımız arasında həm də az yaşlılar var. Sözün mahiyyətini illər keçdiyi də anlayacaqlar. Necə ki, biz böyüdük və bu sözün mahiyyətini anladıq. Nə deməkdir ümumilli lider? Nə deməkdir ulu öndər? Öndər qabaqda gedən, insanları özü aparan, arxasınca aparan deməkdir. Ulu öndər isə təkcə bir yaşadığı dövrə, bir əsrə sığmayan insan deməkdir. Heydər Əliyevin fəaliyyəti o qədər dərin, məzmunlu və özündən sonra gedən proseslərə müsbət təsir edən bir məsələdir ki, hələ bundan sonra da bir çox əsrlər Azərbaycan cəmiyyəti, azərbaycanlılar Heydər Əliyev siyasətinə müraciət edəcəklər. Ümummilli lider isə əgər vaxtında ümummilli liderlərimiz olsaydı, hesab edirəm ki, Azərbaycan xanlıqlara bölünməzdi. Vaxtında ümummilli lider olsaydı, Azərbaycan cəmiyyətinə bir azərbaycançılıq sayağı bir və yaxud da ondan yaxşı yəni, bir ideyalı ümumiləşdirən, birləşdirən. Xalqı birləşdirərdi, ziyalı təbəqəsi yerləşdirərdi, yetişdirərdi, günün tələblərinə cavab verən böyük işlər görərdilər. Ziyalılarımız çox olub, görkəmli şəxslərimiz çox olub. Dövrü nə görə böyük işlər görən, tariximizə parlaq səhifə yazan insanlarımız çox olub. Bununla belə ulu öndər zamanın elə bir kəsiyində yerləşdi ki, fəaliyyət göstərdi ki, doğrudan da onun gördükləri bugün tarixin o zamanına sığmır. Heydər Əliyev təhlükəsizlik orqanlarını cəmiyyəti cəzalandıran orqanına, cəmiyyəti qoruyan bir orqana çevirdi. Keçmişdə NKVD, KKB, VÇK deyəndə insanlarda qorxu yaranırdı. Nə qədər ziyalılarımız getdi. Almaz Yıldırım getdi, Mikail Müşfiq getdi, Hüseyin Cavid getdi, kimlər getdi? İnsanlar sərbəst danışa bilmirdilər. Və uzun müddət Azərbaycanda təhlükəsizlik orqanlarına kənardan gəlmək insanlar rəhbəri eləyirdilər. Adi Noruz bayramını keçirdə bilmirdilər.
Ama Heydər Əliyev DTK'da işlediği dövrdə həmişə ziyalılarımızı qorurdu. Bəxtiyar Vahabzadəni qorurdu, Anarı qorurdu, Rəsul Rzanı qorurdu, Xəlil Rza Ulutürk'ü qorurdu, Məmməd Arazı qorurdu. Heydər Əliyevin dövründə gəncsiz, siz xatırlamazsınız, Qobustan deyilən bir jurnal bıraxılırdı. Hər sətri sağlam milli ideyalarla doluydu. Azərbaycan jurnalının həmin dövr nəşirləri əldən ələ gəzirdi. Yəni, Heydər Əliyev bunları eləyə bildi. Və bu baxımdan Heydər Əliyevin zamanında etdikləri zaman çərçivəsindən qat-qat kənara çıxıb özündən sonraki dövrlərdə həyat edir. Heydər Əliyevin Azərbaycan üçün və yaxud Azərbaycan uğrunda atdığı ən böyük addım sizcə hansıdır? Ən böyük addım Azərbaycanın bu günləri. Mən düşünürəm ki, dünya birliyində qüdrətli bir və güclü bir ölkəyə çevrilməsi və Azərbaycanın qorunub saxlanılması, Azərbaycanın dünya siyasi xəritəsində varlığını təsdiq və sübut etməsi olub. Uqaman, bəzən deyirlər ki, Heydər Əliyev Azərbaycanı parçalanmaqdan qorudu, ancaq mən düşünürəm ki, Heydər Əliyev parçalanmış Azərbaycanı birləşdirmiş. Bir mənalı şəkildə. Əslində, həqiqət və reallıq odur ki, artıq Azərbaycan məhv olmaq, parçalanmaq, insanların sabaha olan ümidinin itdiyi bir dönəmə təsadüf edirdi 90-cı illərin əvvəllərində. Təsəvvür elə, belə bir məqamda daha şəxsiyyət ulu öndər xalqın səsinə səs verməsəydi, təsəvvür elə, Heydər Əliyev olmasaydı, Azərbaycanın taleyi nə vəziyyətə gəlib düşərdi? Azərbaycanın ümumiyyətlə varlığından söhbət gedə bilməzdi. Heydər Əliyev milli təfəkkürün formalaşması, milli mənliyin, milli kimliyin formalaşması və hesab edirəm ki, azərbaycançılıq ideologiyası ətrafında vahid, qüdrətli, güclü bir dövlətin formalaşmasında misilsiz xidmətlər göstərmiş dahi dövlət adamı böyük azərbaycanlıdır və böyük siyasət adamıdır. Heydər Əliyev, yenə təkrarən vurğuluram ki, Azərbaycanın özüdür. Azərbaycanın qüdrətli Azərbaycanın özüdür. Azərbaycanın varlığını sübut etdi, dünyaya təsdiq etdi və bu günləri müasir, qüdrətli, güclü Azərbaycan dövlətinin məhz dünya birliyində varlığı bir mənalı şəkildə Ulu Öndərin Heydər Əliyevin adı ilə bağlıdır. Ulu Öndər Heydər Əliyevin dövründə bir çox sahələrə diqqət yetirilib və bir çox sahələr bəzən sıfırdan qurulub, bəzən inkişaf etdirilib, bəzən məhv olunmuş bir halda yenidən bərpa edilib. Hansı sahəni xüsusi vurğulaya bilərsiniz ki? Bütün sahələr. Mən deyərdim bütün sahələrə. Gəlin baxaq, təhlükəsizlik orqanlarının işlədiyi dövründə, Azərbaycan ziyalılarını bu. DTK-nın sədri idi, hələ birinci katib deyildi. Azərbaycan Dövlət Universitetinin 50 illik yubileyində Azərbaycan dilində çıxış etdi. Bu bir çağırış idi. Bu, Azərbaycan ziyalılarının öz vətəninə, dilinə, bağlılığına bir nümunə göstərməkdir. Və yenə də az səsləndirir, amma demək istəyirəm, DTK sədridir, 69-cu ilə may ayında nəzərdə tutulmuşdu Azərbaycan torpaqlarının bir səsi Ermənistana verilməli. Xəritələr tapır və həmin xəritələrlə Ermənistan DTK-sının sədri ilə görüşürlər. Bir neçə saatlıq müzakirədən sonra o torpaqların qeyri-qanuni Ermənistana verildiyini və bunun problem yaradacağını ona başa sala bilir və o dayandırılır. Və sonradan Sovet Azərbaycanın rəhbərliyi etdiyi dövrdə sadəcə bir neçə statistika demək istəyirəm. 1968-ci ildə Azərbaycanda 8 orta məktəb tikildi. Amma 69-82-ci ildə hər il 80-90 orta məktəb tikilirdi. 13 il ərzində Azərbaycanda 6 yeni universitet açıldı. Bu, həmin dövrüdür ki, Adi Uşaq Bağçasının tikilməsini Moskvadan cəza almaq lazım idi. O 6 universitetdən 3-ü regionlardaydı. Əgər Sumqayıt da saysaq, 4-ü regionlardaydı. 13 il ərzində Azərbaycanın mənzil fondu 2 dəfə artdı. 13 il ərzində Azərbaycan mədəniyyəti, incəsənəti SSR və dünya səviyyəsində tanınmağa başladı. Azərbaycan 69-cu ildə əsasən kənd təsərrüfat bölgəsi idi. 82-ci ildə Azərbaycan artıq əsasən sənaye bölgəsi idi. Yəni, edilirin etdikləri bunların və Azərbaycan artıq tanımağa başladılar. İcazə versiniz, bir rəqəmin üzərində dayanır. 70 illik dövrdə SSR rəhbərliyində cəmisi 2 Azərbaycanlı və cəmisi 3 türk xalqının nümayəndəsi olmuşdur. Nərman Nərmanov, 58-61-ci ildə Muhiddinov deyilən bir Özbək Mərkəz Komitəsi katibi olmuşdu qısa bir zamanda və Heydər Əliyev 82-87-ci ildə. Ona qədər türk dövləti xalqlarından, müsəlman mühitindən heç kəs o ali rəhbərliyə gedə bilmirdi. Və Heydər Əliyev SSR Nazirlər Sovetinin baş nazirinin sədrinin birinci mavunu oldu, 35 sahəyə rəhbərliyi eləyirdi.
Ve İsrail rehberliği bilirdi ki, həmin sahələrin her birinde Heydərlinin bacarığı nəticəsini göstereceği. Rüqam Hanım, bir çox Azərbaycanlı məhz Heydər Əliyevin dövründə tanındı. Azərbaycanlıların tanınmasında, həm də Azərbaycanın tanınmasında da müstəsna rolu var idi bu yönlərin. Bir mənalı şəkildə, ümumiyyətlə, çox hörmətli Aydın müəllim qeyd elədi, dövlət güclü ola bilər, iqtisadi güclü ola bilər, maliyyə imkanları geniş ola bilər. Onun milli kadr potensialı zəifdirsə, onun milli dövlətçilik atributları da demək zəifdir. O baxımdan Heydər Əliyev məhz 67-ci ildə dövlət təhlükəsiz xidmətinə gələrkən, rəhbərliyə gələrkən, biz nəzər yetirsək, dövlət təhlükəsiz xidməti ümumiyyətlə dövlətin çox vacib qurumlarından biridir və strateji qurumlarından biridir. Məhz o qurumun böyük əksəriyyəti qeyri-millətlərdən olduğunu biz şahid edirik və Heydər Əliyevin gəlişi ilə həmin qurumla yanaşı Azərbaycanın digər strukturlarında da milli kadrların yetişməsinə xüsusi önəm verildi və xüsusilə Azərbaycanın ümumiyyətlə dövlətin güclü olmasını şərtləndirən ən böyük amillərdən biri onun güclü ordusunun mövcudluğudur. Məhz sanki o illərdə 71-ci ildə Vahid komandanlığın yaradılması. Bir mənalı şəkildə 71-ci ildə Naxçıvanski adına hərbi məktəbin Azərbaycanda bir müsəlman respublikasında yaradılması Azərbaycanın çox böyük hərb tarixində möhtəşəm hadisələrdən biridir və Azərbaycan dili ilə bağlı Azərbaycan SSR konstitusiyasının Azərbaycan dilinin rəsmi dövlət statusu alması. Bilirsiniz, bu dil mənim kimliyim, mənim mənliyimdir. Dil mənim sübut edən, milli ruhumu təsdiq edən ən böyük vacib atributlardan biridir. Məhz onu Heydər Əliyev kimi daha şəxsiyyət edə bilərdi. Onu həm ordunun yaradılması, bilirsiniz, o dönəmdə kadr potensialı və ölkənin ümumiyyətlə durumu nə vəziyyətdə idi? Azərbaycan yenə kifayət qədər neft ölkəsi kimi, amma o neft bu ölkəyə xidmət etmirdi, bu respublikaya xidmət etmirdi. Heydər Əliyevin gəlişi ilə milli kadrların hazırlanması yönümündə kifayət qədər çox sırayışlı nailiyyətlər əldə olundu və Azərbaycan gənclərinin keçmiş SSR-nin ən nüfuzlu ali təhsil məsələlərində təhsil olmasını Heydər Əliyev səbəbkardı və həmin o insanlar istər hərbi kadrların yetişməsi, məhz 44 günlük vətən savaşında o hərbi mütəxəssislər, hərbi kadrlar Azərbaycanın ərazilərini Müzəffər Ali Başkomandan ətrafında birləşərək, o dəmir yumruq olaraq Azərbaycanın ərazilərini işğaldan azad edilən o kadrların böyük əksəriyyəti məhz Cəmşid Naxçıvanski hərbətdən yetirmələri idi. Bəli. Bu, böyük bir tarixi hadisədir və bugün hər Azərbaycanda doğrudan da kifayət qədər həm dövlət, belə deyək, qurumlarında, həm iqtisadi sahədə kifayət qədər mütəxəssislər var ki, məhz Heydər Əliyevin dövründə, Heydər Əliyevin bilavasitə nəzarəti, qayğısı ilə onlar deməli, ən nüfuzlu ali təhsil məsələlərində təhsil alıblar və Azərbaycanda ən belə deyək ki, qabaqcıl kadrlar kimi Azərbaycan dövləti inkişafında öz töhfələrini verməkdədirlər. Hər bir ölkənin, müxtəlif xalqların və millətlərin tarixində ümumilikdə bəşəri və planetar yanaşdığımız təqdirdə ağlımıza gələn adlar var. Müxtəlif millətlərdən və xalqlardan çıxmış böyük insanlar, böyük dövlət xadimləri. İstərdim, hər ikiniz ağlınıza gələn 3-5 adı çəkəsiz ki, məhz o siyahıda Heydər Əliyev hər zaman adı ilə seçilib. Kimlərlə müqayisə edəmək olar? Atatürk nə? Siz necə düşünürsünüz? Atatürk nə? George Washington nə? Mən çox sərtin də bilirsiniz. Margaret Thatcher nə? Sonradan Mahatma Gandhi ilə kifayət qədər belə ölkələr var. Və mənim heç bir şübhəm yoxdur ki, həmin ölkələrdə də telekanalların birində öz ölkəsinin tanınmış nüfuzlu liderini müqayisə edəndə deyirlər ki, başqa ölkələrdən kim ancaq gedir? Heydər Əliyev. Tez-tez xarici ölkələrdə səfərdə olur. İnanırsınız mı? Heydər Əliyevi tanıyırlar. Cənab prezidentimizi tanıyırlar. Və vaxtaşırı xarici səfərlərdə olarkən, Rusiyadan, başqa respublikalarda, keçmiş Sovet Respublikalarının nümayəndələri bildirdi ki, Heydər Əliyev SSR-də baş katib olsaydı, məsələlər tamam başqa cürə gedirdi. Və vaxtaşırı deyirlər ki, Heydər Əliyevin və o cümlədən indiki prezident Cənab İlhamın apardığı siyasət nə qədər düşünülmüşdür, nə qədər dost qazanan bir siyasətdir. Və belə deyək, bir müddət əvvəl tutaq ki, Azərbaycana qarşı tənqidi fikirlər bildirən hansısa bir xarici ölkə rəsmisi qısa zamandan sonra cənab prezidentimizin qəbulunda olur və Azərbaycan haqqında artıq tamam başqa fikirlər söyləməyə başlayır. Rüqam müəllim, görüşmüsünüz Heydər Əliyevlə? Görüşmüşəm. Neçə dəfə? Bu hansı hallarda? Necə xatırlayırsınız? İlk dəfə mən 90-cı ildə, oktyabr ayının 9-unda
Təxminən akşam saat 7'de mən ulu öndərimizdən müsahibə götürmüşəm, müsahibə almışam. Onda hətta iki saat harada? Naxçıvanda, evdə, evində. Və mənim, doğrudan da mən Heydər Əliyev mənim həyatımda, mənim ümumiyyətlə Vüqar Rəhimzadə olmağımda müstəsna onun adı, onun belə deyək, müstəsna rolu var, müstəsna mənim həyatımda onun yadda qalan belə deyək ki, mənim mən olmağımda müstəsna rolu vardır. Həmin o müsahibədən hansısa bir məqam xatırlayırsınız? Deyə bilərəm, əlbəttə ki, xatırlayıram. Mən əlbəttə Heydər Əliyevi, dahi şəxsiyyəti biz qəzetlər vasitəsilə şəkillərini görmüşdük, televiziya vasitəsilə onun çıxışlarını, görüşlərini izləmişdik. Amma mənim üçün 23 yaşım vardı, həyəcan və çox həyəcan. Necə olacaq, nə tər görüşümüz baş tutacaq, nə tər mən onu addım addım nə qədər çalışırdım, tez bir zamanda görüşəm. Və inanın tam səmimi bir 2-3-5 dəqiqədən sonra sanki sən uzun illər tanıdığın və sənin üçün ən doğma bir insanın həm söhbətsən. Mənə suallar verdi. Səmimiyyətindən gələn. Sən çox səmimi və hətta mənə dərs demiş, orta məktəbdə dərs demiş, bir çox müəllimlərinin adını çəkdi. Və çox, mən o qədər ürəkləndim və mənim müəllimlərimi Heydər Əliyev tanıyır və bir müəllimlə də pedagoji məktəbdə bir yerdə oxumuşdu. Onunla bağlı müəyyən xatirələrini bölüşdü mənim üçün. Növbəti görüşlər? Ali Məclisin sədri olduğu dövrdə çox görüşlərimiz olubdu bizim. Ali Məclisin sədri olarkən, bəlkə mən Ali Məclisin sesiyalarında çox iştirak eləmişdim. 91-92-ci illərdə, 93-cü ilin ortalarına qədər və çoxlu xatirələrim var mənim. Heydər Əliyev doğrudan da Azərbaycan tarixində, Azərbaycan həyatında, Azərbaycan cəmiyyəti üçün çox müstəsna əvəz olunmaz xidmətlər göstərmiş dahi şəxsiyyətdir. Mən şəxsən bir daha vurguluram ki, o ziyalılara ümumiyyətlə xüsusi önəm verirdi, xüsusi diqqət yetirirdi. Yaradıcı insanlarla hər zaman maraqlanırdı və mən bir dəfə xatırlayıram, 92-ci ildə Ümid Körpüsünün açılışında mən də iştirak edirdim və getdi körpünün açılışına Süleyman Dəmirəl gəlmişdi, Tansu Çillərinin də baş naziridir, Türkiyədən gəlmişdilər, bir çox qurumlar gəlmişdi. Nə qədər bu gün indi danışırıq Türk dilli ölkələrin birliyindən, Türk dilli xalqların birliyindən və bu baxımdan nə qədər vacib və nə qədər gələcək zaman üçün strateji addımlarım məhz təməli o illərdə qoyulmuşdu. Mən mətbuat konferansında iştirak elədim o dönəmdə. Çoxlu xatirələrim, çoxlu görüşlərim var və mən bir daha vurguluyorum ki, mənim ən yadda qalan və unudulmaz görüşüm, ilk görüşüm olub və müsahibə götürərkən mən o Dağlıq Qarabağ məsələsi ilə bağlı bir neçə suallar verdim və o sualların hətta yazımın başlığında belə qoymuşdum ki, Heydər Əliyevin cümləsi ilə ən ümdə məsələ Dağlıq Qarabağ məsələsidir. 90-cı ildə bəli. Nə qədər onun ölkə üçün, Azərbaycan üçün vacib o məsələnin həlli nə qədər vacibdir, onu həmişə çox diqqətlə və həmişə çox həssaslıqla və həyəcanla vurgulur ki, ən vacib bəli. Məsələ Qarabağ məsələsinin həll oldu, Dağlıq Qarabağ məsələsi. Və məsələ həll oldu. Məsələ həll oldu, bəli. Adı mənim, siz nə deyə bilərsiniz, necə xatırlayırsınız, sizin də təəssüratlarınızı öyrənək, Heydər Əliyevlə görüşləriniz barədə? Mən ilk dəfə onu 1975-ci ildə görmüşəm, canlı. Aramızda bir 10 metr məsafə olardı. 75-ci ildə inşaat mühəndislərinin birinci kursuna qəbul olmuş. Təqribən tələbədir. Tələbə birinci kurs tələbəsi və bizə yeni açılan bir zavodu, Məşət Konteyner zavodunun açılışına apardılar və tribunaya yaxın idik. Yaponiyanın o vaxtı Konteyner zavodunu tikən şirkəti rəhbəri, Moskvadan gələnlər və Azərbaycanın birinci katibi Heydər Əliyevi. Mən onun üzündə bir sevinç görürdüm. Düzdür, gənc idim, fikirləşdim, yeni bir zavod açılır, ona görə Respublikan rəhbəri sevinir. Sonradan illər keçəndən sonra mən başa düşdüm ki, birincisi, həmin zavodun ikincisi heç də asanlıqla başa gəlməmişdi. Həmin zavodu Azərbaycanın əlindən almaq istəyirdilər. Onun ilkin qiyməti 10 milyon dollardı, sonra 30 milyon dollar oldu. Ümumiyyətlə, layihənin üzərinə xətt çəkmək istəyirdilər. Heydər Əliyev təkidi ilə ən müasir texnologiyalarla işləyən bir müəssisə Azərbaycana gəldi. Yenilik gəldi Azərbaycana. Növbəti görüşləriniz nə vaxt oldu? Sonra isə 78-ci ildə gördüm onu, indi Heydər Əliyev sarayında, deməli, Sovet Sülhü Müdafiə Komitəsi var idi. Onun sədri tacik ədibi Mirzo Tursunzadə idi. Bakıya gəlmişdi və tələbəykən yenə biz zaldaydıq. Mən orada Ulu Öndərin dərin məzmunlu bir çıxışını dinlədim. Və birbaşa görüşümüz isə 1997-ci ilin martın 22-sində oldu. Mən o vaxtı, indi prezident administrasiyada vaxtı prezidentin icra aparatına işə qəbul edirdilər, dəvət elədilər.
32 dəqiqə mənimlə söhbət etdi. Və doğrudan da mən indi Mingəçevir hakimiyyət başçısının müavinliyinə prezident administrasiyasına gəlirdim. Mingəçevirlə bağlı elə danışırdı, sanki dünən Mingəçevirdən gəlib, insanları xatırlayırdı, faktları sadalayırdı, rəqəmləri sadalayırdı. Mən təəccüb edirdim ki, çox bilgiliydi. Yəni, dünya səviyyəli bir insan, böyük məlumatlara malik olan insan və söhbət etdi və maraqlı bilirsiniz nədir? Sonda dedi ki, səni prezident aparatına şey götürmək istəyirik. Necə baxırsan buna? Əlbəttə. Belə, düzü mən belə bir formada müraciəti gözləmirdim. Dedim ki, cənab prezident, siz işləyən bir adı mən qapıçı da işləməyə hazıram. Güldü, təbrik etdi. Sonra isə dəfələrlə onu keçirdiyi müşavirələrə iştirak etdi. Onun böyüklüyünü, onun məsələlərə necə dərinə yanaşmasının bir Bəli. Daha və bir daha şahid oldum. Ulu Öndər Heydər Əliyevin bir kadr var, çıxış eləyir və bu kadr Vətən müharibəsi dövründə və müharibə bitdikdən sonra post-müharibə dövründə çox məşhurlaşan qadrlardır. İşğalda olan, o dövr işğalda olan torpaqların adını çəkir, ərazilərin adını çəkir və deyir ki, biz ora mütləq qayıdacağıq və o ərazilər azad olacaq. Necə demişdi, elə də oldu. Bir mənalı şəkildə. Uzaq görənlik nə ilə bağlıdır? Bilirsiniz, yoxsa məqsəd yönlülükdür bu? Necə adlandıra bilərik? Mən düşünürəm ki, ümumiyyətlə, dahi şəxsiyyət, Ulu Öndər, ümumiyyətlə, harada olubsa, hansı vəzifə tutubsa, o vəzifədə, o deyək ki, məkanda bütövlükdə Azərbaycanın və Azərbaycan dövlətinin, Azərbaycan Respublikasının mənafiyi olubdur. Və bütün fəaliyyəti dövründə, yalnız və yalnız apardığı siyasətdə Azərbaycanın daha da yüksək zirvələr fəth etməsi, Azərbaycanın, Azərbaycanlıların daha da yaxşı həyat şəraitində yaşamasına yönəlmiş siyasət yürüdübdür. Onun əlbəttə dediyi sözün hər zaman işlətdiyi fikrin, ifadənin hər zaman bir əminlik var idi. Bir mənalı şəkildə. Bu əslində çox yüksək belə deyək ki, yüksək dövlətçilik qabiliyyəti, bacarığı, vətənə, dövlətə bağlılıq nümunəsi və eyni zamanda böyük siyasət adamı olduğunu sübut edən və o bu gün dediyinin hansısa məqamda, hansısa zamanda reallığa çevriləcəyini bir mənalı şəkildə əminliklə demək olar. Heydər Əliyev o sözü deyirdi ki, o söz real həyatda öz təsdiqini tapsın. Və hər zaman onun dilindən biz eşitdiyimiz sözlərdə, bütövlükdə hamınız sizli bizli, hər zaman Azərbaycanla bağlı onun ürəyi döyülüb, hər zaman Azərbaycan Respublikasının mənafiyi onun üçün öndə olubdur. Mən bir neçə dəfə xarici səfərlərdə iştirak eləmişəm Ulu Öndərimizlə. Mən çox yaxşı xatırlayıram Azərbaycançılıq ideologiyasından bağlı. Ümumiyyətlə, Azərbaycanlıların vahid ideologiya ətrafında formalaşması, birliyini təmin olunmasının mən o xarici ölkələrdə səfərlərində ilk görüşlərini məhz orada yaşayan Azərbaycanlılarla keçirirdi. Və o Azərbaycanlıların hansısa problemi vardısa, hansısa narahatçılıq varsa həmin ölkədə yerindəcə həll eləyirdi və nə qədər bütün sferalarda, bütün çərçivələrdə, deyək ki, görüşlərdə, məhdud yaxud geniş görüşlərdə bütövlükdə istənilən belə deyək ki, maraq və məzmun baxımından Azərbaycanın mənafiyi ən strateji və ən vacib xətlərdən birincisi olubdur. O baxımdan düşünürəm ki, Ulu Öndərimiz əlbəttə ki, bugünkü günü görübdür və cənab prezidentimizə, ötərəm Ali Başkomandanımıza, onun nə qədər yüksək, peşəkar, siyasi, belə deyək, siyasət adamı olacağını və yüksək peşəkar xalqına, dövlətinə bağlı bir dövlət başçısı olacağını əminliklə ifadə edirdi. Məhz 2003-cü ildə müraciətini biz xatırlayaq. Ona özüm qədər inanıram və axıra çatdıra bilmədiyim işləri İlham Əliyev xalqımızın dəstəyi ilə, partiyanın dəstəyi ilə və hər bir belə deyək, vətəndaşın dəstəyi ilə İlham Əliyev axıra çatdıracaqdır. Və zaman göstərir ki, Heydər Əliyevin, Ulu Öndərimizin 2003-cü ildə dediyi bütün işlər artıq bu günlər reallıqdır və bu günləri öz təsdiqini tapıb. Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması, Azərbaycan tarixində müstəsna əsrlər boyu yaşayacaq və əbədi yaşayacaq bir hadisədir. Bu, Azərbaycanın nə qədər məğrur bir xalq olduğunu, Azərbaycanın nə qədər qəhrəman bir millət olduğunu, Azərbaycanın nə qədər qürurlu bir, Azərbaycanlıların nə qədər... Milli namus və milli qeyrət məsələsi. Bu, bizim şərəf məsələmizdir, bizim namus məsələmizdir və doğrudan da Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə təkcə bu 30 il ərzində işğal altında olan torpaqlar azad olunmadı. Həm də 200 ildən artıq Azərbaycana dişini qızanmış və bir çox məqamlarda Azərbaycanı məhv etməyə, Azərbaycanı parçalamağa yönəlmiş o qruplara, o
ya ki o dövlətlərə, müəyyən siyasət adamlarına deyək ki, dırnaq arası onlara bir dəmir yumruq göstərildi və bu doğrudan da Heydər Əliyevin bu günləri bütün bu arzu elədiyi və Heydər Əliyevin görmək istədiyi Azərbaycan bu gün reallıqdardır, həqiqətdir bu günləri. Aydın müəllim, biz Ulu Öndər Heydər Əliyev haqqında danışarkən qeyd edirik ki, Azərbaycanın xilaskarıdır, Ulu Öndərdir, ümumilli liderdir. Azərbaycanın ən çətin dövründə Azərbaycan üçün müstəsna addımlar atıb dünya tarixində xüsusilə qızıl əriflərlə seçilən bir şəxsdir. Son hadisələrdən sonra həm də ora qeyd edə bilərik ki, Prezident İlham Əliyevin atasıdır. Tapşırıq yerinə yetirildi. Məruzə edir Ali Başkomandan İlham Əliyev. Ata vəsiyyətindən danışmaq istəyərdim. İnanclı insanıq və bilirik ki, onun ruhu şaddır. Necə görünür indi onun yerindən Azərbaycan? Əlbəttə, cənab prezidentimizin Azərbaycan üçün etdikləri də kifayət qədər böyükdür. Və cənab prezident öz fəaliyyəti ilə, xüsusilə torpaqlarımızın işğaldan azad edilməsi məsələsində böyüklüyü ilə tarixin qızıl hərflərini yazdı. O tarixə qalib bir sərkərdə kimi düşdü. Və əgər o deyəndə ki, mən ata vəsiyyətini yerinə yetirdim, bu deməkdir ki, Ulu Öndərlə cənab prezidentimiz privat söhbətlərində mütləq bu məsələ danışılırdı. Və onun qarşısında məsələ buyurdu ki, torpaqlar nə olur olsun işğaldan azad edilməlidir. Və eyni zamanda cənab prezidentimiz özü də xalqımıza, xalqın bugününə, sabahına bağlı olan insandır. Cəsarətli bir insandır. Ya da salaq 90-cı il yanvarın 21-də Azərbaycanın Moskvadakı daimi nümayəndəsində Ulu Öndərlə yanaşı. Eyni zamanda cənab prezidentimiz də onunla birlik gəlmişdi. O cəsarətli bir addım idi. Nə baş verəcəyini proqnozlaşdırmaq mümkün deyildi. Ən pis ssenarilər bunlar, amma cəsarət özünü onda göstərdi. Və bugün əlbəttə ki, Ulu Öndərin vəsiyyəti yerinə yetirildi. Bugün Ulu Öndərin vaxtı ilə biz siz videonu yada salınız. Bir-bir işğal olunmuş bölgələr biz sirirdi. Biz o torpağa qayıdacaq, o torpağa qayıdacaq, o torpaqlara cənab prezidentimiz qayıdır. Və qayıdanda ilk etdiyi iş nə olur? Azərbaycan bayrağını qaldırır. Həmin bölgənin bərpa edilməsi ilə bağlı plan hazırlanması tapşırığı verir. Və bir-birinin ardınca həmin bölgədən olan insanların iştirakı ilə həmin bölgənin bərpası ilə planları müzakirəyə çıxardır. Və artıq qayıdış var. Laçına qayıdış var, Füzuliyə qayıdış var. Gələn il əvvəlinə deyilənə görə Şuşaya qayıdış olacaq. Heç nə yox, 26-cı ilin sonunda 140 milyon insan qayıdacaq. Və məndə belə bir təsirat yaranır ki, 26-cı ilin axırına 140 milyon daha çox insan qayıdacaq. Çünki görülən işlərin həcmi o qədər böyükdür ki, biz artıq daha böyük rəqəmləndir. Dövlətimiz bunu edir və dünya görür, xalqımız görür. Yəni, cənab prezidentimizin də Azərbaycan xalq qarşısında, tariximiz qarşısında xidmətləri o böyükdür. O, Ulu Öndər Heydər Əliyevin siyasi kursunu çox uğurla həyata keçirən, davam etdirən görkəmli dövlət xadimidir. Vüqar müəllim, Azərbaycan prezidenti İlham Əliyevin Ulu Öndəri bugün Ulu Öndərə məzarını ziyarət elədiyi kadrları görmüşsünüz. Rejissorumuzdan xahiş edəcəm o kadrları ekrana versin. Siz də o kadrları gördükdə hansı təəssüratlar, hansı hissləri keçirdiniz onu deyin. İfadə edə bilərəm ki, məğrur, qürurlu və ata vəsiyyətini yüksək səviyyədə qarşıya qoyulmuş bütün hədəflərə yüksək səviyyədə nail olan Müzəffər Ali Başkomandan, Müzəffər Prezident, hər bir Azərbaycanın prezidenti olacağım dediyi o ifadələrin bu günləri 100-100 təsdiqini tapmış böyük bir sərkərdə kimi gəlir və bir daha vurguluram, Ulu Öndər qarşısında yenidən sanki bir raport verir, sanki yenidən ifadə edir ki, Azərbaycanı, Ulu Öndər, siz istədiyiniz Azərbaycan kimi bugünləri qurmuşuq. Azərbaycan dünyanın ən güclü, qüdrətli
dövlətlərindən, ölkələrindən bir nəsib. Heydər Əliyev məktəbini ən yüksək balla bitirən bir şəxs adlandıra bilər Azərbaycan prezidenti. Yüksək səviyyədə. Ümumiyyətlə, mühtərəm cənab prezidentimiz bu günləri dövrün, zamanın çağırışlarına uyğun olaraq Azərbaycanı çox müasir şəkildə qurubdur və ən yüksək ideal həm beynəlxalq siyasət, xarici siyasətdə, həm daxili siyasətdə yüksək bu siyasət ideal şəkildə reallaşdırılmaqdadır. Bilirsiniz, mən yenə vurğulamaq istəyirəm ki, Azərbaycan əhali və ərazi baxımından çox da böyük olmayan bir ölkədir. Amma Azərbaycan bu günləri dünyanın istənilən qitəsində, istənilən ölkəsində, istənilən layihənin reallaşmasında öz gücünü, qüdrətini bir mənalı şəkildə ortaya qoyub və sübut etməyə və bacaran çox nadir ölkələrdən biridir. Və bu günləri bəlkə Azərbaycanın reallaşdırdığı o layihələr, məsələn, 2 gün bundan öncə Serbiya prezidenti Avropaya səfəri zamanı, bilirsiniz, çox böyük bir layihə reallaşdı və açılış mərasimində mühtərəm cənab prezidentimiz də iştirak elədi və sübut edir ki, Azərbaycan təkcə regionda deyil, Avropada, dünyada istənilən layihənin icrasında və istənilən layihənin təşəbbüskarı kimi çıxış eləyib və bunu yüksək səviyyədə icra eləyən ölkələrdən, hesab edirəm ki, nadir ölkələrdən biridir. Və bugün bəlkə 100 illərlə dövlətçilik təcrübəsi olan ölkələr var ki, Azərbaycanın həyata keçirdiyi o işlərə qibdə ilə baxır, yalnız arzı xəyal kimi baxır. Adım əlim, son olaraq, görməni bu layihələrdən danışdı, ancaq bu böyük layihələrin təməli də Heydər Əliyev tərəfindən qoyulmuş, istər əsrin müqaviləsi, istər Bakı-Tiflis-Ceyhan və s. adını salamadığım böyük layihələr Heydər Əliyevin adı ilə bağlıdır. Həqiqətən də bu layihələri indi biz müzakirə və müqayisə etsək, görərik ki, Azərbaycanın bugünkü iqtisadiyyatı məhz o layihələrə borcludur. İndiki layihələr, indiki inkişafımızın əsası Londer Heydərov tərəfindən qoyulmuşdur 90-cı illərdə. Amma bir məqamda vurğulamaq lazımdır ki, həmin layihələrin işlənməsində, hazırlanmasında cənab prezidentimiz də vaxtilə iştirak etmişdir. Vaxtilə neft şirkətinin vitse-prezidenti kimi o Bakı-Tbilisi-Ceyhan neft kəmərinin açılışı ilə bağlı uzun sürən danışıqlarda iştirak etmiş və Azərbaycan xeyrinə bir uğurlu nəticə əldə edilmişdi. Və həmin o proseslərdə iştirak edən cənab prezidentimiz indi o xətti çox uğurla davam etdirir. Bu həm energetika sahəsinə aiddir, həm neft-qaz sahəsinə, eyni zamanda qeyri-neft sektoruna aid olan məsələlərdir. Və Azərbaycan Ulu Öndər Heydərliyevin yolu ilə getdikcə böyük uğurlar qazanır. Və bu yolu bizi bugün cənab prezidentimiz İlham Əliyev. İsmail, mən bir əlavə eləmək istəyirəm. Ümumiyyətlə, ölkənin inkişafını təmin etmək üçün siyasi sabitlik vacib faktorlardan, bir nömrəli faktorlardan biridir. Və təbii ki, iqtisadi gücün, qüdrətin təminatı o ölkənin daha da inkişaf etməsində müstəsna rol olmalı işdir. 94-cü ildə Azərbaycanda baxmayaraq Ulu Öndər biz xalqın təşkil tələbi ilə hakimiyyətə qayıtmışdı, amma yenə ölkədə hələ siyasi sabitlik tam bərpa olunmamışdı. Dövlət çevrilişlərinə cəhdlər, belə deyək ki, terror hadisələrinə cəhdlər, belə hallar vardı. İstər daxildən, xaricdən Azərbaycanı istəməyən qüvvələrin varlığı realıdır o dövrdə. Və belə bir məqamda həm atəşkəsin elan olunması 94-cü ildə, həm əsrin kontraktının imzalanması. Bu hesab edirəm ki, çox böyük, inanılmaz Azərbaycanın gələcəyinə hesablanmış bir layihələrdir. Bunlar sistemli, zərgər dəqiqliyi ilə işlənmiş işlərdir ki, bu layihələrdir ki, bugünkü məhz Azərbaycanın qüdrətlənməsində, ordu quruculuğunda, sosial bütün sahələrində o təsir eləyir. Bir mənalı şəkildə. Müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Qeyd eləyək ki, qonaqlarımız parlamentin deputatı Aydın Mirzəzadə və İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə idi. Bəli, biz Ulu Öndər, ümummilli lider Heydər Əliyevdən danışdıq. Heydər Əliyev günü, Heydər Əliyev həftəsi, ayı, ili, Heydər Əliyev əsri. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.